Dövlət Miqrasiya Xidməti əcnəbi işçi qüvvəsindən istifadənin qanuna uyğun tənzimlənməsi üçün tədbirləri davam etdirir. Samuqda təşkil edilən növbəti tədbirdə bildirilib ki, dövlət başçısının göstərişinə əsasən ölkəmizdə miqrasiya ilə bağlı idarəetmə və tənzimlənmə prinsiplərini özündə əks etdirən səmərəli qurum yaradılıb. Tədbirdə qanunsuz miqrasiya qarşı ciddi mübarizə aparıldığı, ötən il inzibati qanunvericiliyi pozan əcnəbilər və vətəndaşlığı olmayan 26567 şəxs barəsində müvafiq tədbirlərin görüldüyü vurğulanıb. Vətəndaşsızlıq hallarının aradan qaldırılması üçün görülən işlər, bu sahədə Dövlət Miqrasiya Xidmətinin əldə etdiyi nəticələr barədə də məlumat verilib.